اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان اللعين الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، بارئ الخلائق أجمعين، باعث الأنبياء والمرسلين، خالق السماوات والأرضين. ثم الصلاة والسلام على سيدنا ونبينا وطبيب قلوبنا وشفيع ذنوبنا وحبيبنا حبيب العالمين أبي القاسم محمد. اللهم صل على محمد وآل محمد. ولعنة الله على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين. أما بعد، قال الحكيم في محكم كتابه الكريم، أعوذ بالله من الشيطان اللعين الرجيم، إن الذين يؤذون الله ورسوله لعنهم الله في الدنيا والآخرة وأعد لهم عذابا مهينا. صدق الله العلي العظيم. پیغمبر آل پیغمبر صلوات شده. اللهم صل على Allah'ın salamı olsun siz, əziz, mümin qardaşlarıma, böyülərimə, müminə, ana-bacılarıma, bizi dinləyən, izləyən hər kəsə. Allahdan diləyək, Allah əhl-i beyt əleyhimus salamların mərifətini onların haqqı yetəcək qədər tanımağı cümləmizə nəsib eləsin inşallah. Mən ilk öncə sözümə başlamazdan öncə burada hər biriniz mənim üçün əzizsiz, möhtərəmsiz, dəyərlisiz, qiymətlisiz. Amma özümə borc bilirəm, aramızda elməhli, əziz qardaşlarım, fəxirlərim, iftixarlarım var başda. Hacı Zaur əzizimiz, fəxrimiz olmaqla, Hacı Salih və Hacı Ramin qardaşımız olmaqla Allah bütün elm əhlini, elminə əməl edən alimlərimizi, əzizlərimizi, fəxirlərimizi yerin, göyün afatı bəlasından amanda saxlasın inşallah. Və Allahdan diləyək, Allah yer üzərində haqqı boynumuzda olanların haqqını əda etməyi icra edənlərdən bizləri qərar versin inşallah. Və bu gecə də hamımıza bəllidir, Peyğəmbərimizin cigər güşəsi olan, yeganə varisi olan xanım Zəhra salamullahi əleyhanın balası, o dilsiz körpənin, Möhsin balasının gecəsinə cəm olmuşuq. İnşallah biz söhbətimizdə qısaca olaraq sizi yormadan əsas üç mühüm nöqtə və mətləbə toxunacaq. İlk öncə Peyğəmbərin dilindən xanım Zəhra salamullahi əleyhanın isməti, məsumluğu, ikincisi Quran və sünnətdə bu xanıma olan ehtiram və ismət sübuta yetdikdə, Quran və sünnətdə ona ehtiramın vacibin olduğunu bildikdən sonra ümmət içərisindən elələrinin və kimlərin həmin o evə hücumun haqqında danışacaq və hörmətsizliyin nəticəsini paylaşacaq sizlərlə. Amma ilk öncə Qurani Kərimdən Əhzab surəsinin 57-ci ayəsini siz əzizlərimlə bölüşəm. Allah Taala Qurani Kərimdə Əhzab surəsinin 57-ci ayəsində buyurur: İnnellezine yu'zun Allaha ve rasulahu la'anahumullah fid dunya vel ahire. O insanlar ki Allah ve onun resuluna əziyyət edələr, Allah ve onun resulunu incidələr, Allah onları həm bu dünyada həm də ahirətdə lənət etmiş və əaddə ləhum əzabən muhina. Və onların dözə bilmədiyi, tab gətirə bilmədiyi əzabı onlara hazırlamış. Bu ayədə açıq-aşkar Allah və onun rəsulunu incidənlərə və əziyyət edənlərə Allah lənəti açıq-aşkar söyləmiş. Və Peyğəmbərimizin
hədis-i şəriflərində var. Həzrət buyurur, qızı Zəhra sallallahu əleyhanın haqqındakı Fatimətu bəzətun minni yuzini ma azaha. Qızım Zəhra mənim canımın bir parçasıdır. Hər kəs onu incitmiş olsa, məni incitmiş olar. Hər kəs ona əziyyət etmiş olsa, mənə əziyyət etmiş hesab olunur. Və ayədə də açıq-aşkar Allah və onun rəsulunu incidən və əziyyət edənə ki, Allah həm dünyada, həm axirətdə lənət etmiş və onların dözə bilmədiyi əzabı hazırlamış. Bu ayə ilə məhz xanım Zəhra sallallahu əleyhanı incidənlərə də lənət düşür. Biz ayə və sünnətə əsaslanıb deyirik. Yəni, ayə və hədisə istinad etdikdə Peyğəmbər balasına əziyyət edənləri Quran lənətləmiş və ayə hədisə istinad edib bu günləri biz zalimları və vəhy evinə hücum edənlərin hər birini lənətləyirik. Allah bunun tədbirin tökülməsində və icrasında və onu həyata keçirməkdə kimin sözü ilə, feyli ilə, əməli ilə xidməti və iştirakı olubsa, Allah hamısına lənət eləsin. Və xanım Zəhra sallallahu əleyhanın biz vəs və ismətinə toxunmuş olsaq, neçə cəhət ismətinə səbəb yazıblar. Onlardan biri Peyğəmbərin şəhadətindən sonra bildiyimiz kimi 3 gün sonra vəhy evi adlanan xanım Zəhra sallallahu əleyhanla İmam Əli əleyhissalamın evinə hücum edilib. Və bunu qeyd edək ki, Peyğəmbər və hədislərdə xanımın o isməti haqqında söylənən hədislərdən bir neçəsini qeyd edək, ta gəlib o hörmətsizliyə, o vəhyevi adlanan mövzuya toxunaq. Əsas mövzumuz odur, bu danışdıqlarımız müqəddimədir ki, onlar necə bir evə hücum ediblər, necə hörmətsizlik ediblər deyə. İmam Əli əleyhissalamın kəlamıdır, Nəhcül Bəlağədə var. Həzrət Ağa Rəsulullahın rihlət dünyasını dəyişməsi və şəhadətindən sonra çox qəmgin idi. Hətta gələrdi qəbri şərifinin kənarında ağlayardı, rövzə oxuyardı. Nəhcül Bəlağədə var. Və o ki, söylənilir ki, Peyğəmbərin şəhadətindən sonra, rihlətindən sonra Cənab-ı Cəbrəil ki, nazil olub xanım Zəhraya, bəziləri irad eləyir bunu ki, axı Əli əleyhissalam Peyğəmbərin qəbri şərifi kənarında bu rövzəni oxuyanda bir kəlam kəlməsi tikəsi budur ki, Həzrət buyurur Peyğəmbərə xitab edərək, Ya Rasulallah, min bə'dikə in qata'a xabarus səma. Ey Allahın Rəsulu, səndən sonra səmala əlaqə kəsildi. İn qata'a min bə'dikə xabarus səma. Deyirlər, Əli əleyhissalam Nəhcül Bəlağədə deyir, Peyğəmbərdən sonra səma xəbəri kəsildi. Əlaqə kəsildi, amma siz deyirsiniz ki, Cənab-ı Cəbrail xanım Zəhraya nazil olmuş. Biz demirik ki, vəhy üçün nazil olmuş. Məyər tarixdə heç peyğəmbər olmayanlara Cənab-ı Cəbrail nazil olmayıb bun. Nə qədər nümunələr saymaq, elə onlardan başlıcası xanım Məryəm sallallahu əleyha. Peyğəmbər deyildi, amma nazil olması, vəhyin olması Qur'an-ı Kerimdə varmızdır. Və xanımın ən elə məsum və ismət olmasına işarələrdən biri Peyğəmbərimizin məşhur kəlamlarındandır ki, Həzrət buyurardı ki, İnnəllâhə yəqzəbu liqəzəbi Fatimə və yərza lirizaha. Bu məzmunda hədislər çoxdur və hamısının nəticədə məzmunda xülasəsi budur ki, Allah qızım Zəhranın, Fatimənin qəzəbi ilə qəzəblənər və onun razı olduğu ilə, razı qaldığı ilə da razı olar. Yəni, insan bir məqama yetişə bilər,
Allah'ın qəzəbi olan yerdə o da qəzəblənsin. Razı olduğundan o da razı olsun. Amma bəşərin qəzəb və rizayəti artıq ondan fərq eləyir ki, onun qəzəbi ilə və onun razılığı ilə Allahın da qəzəbi və rizayəti olsun deyə. Hətta Əbdullah ibn Zübeyrin haqqında yazırlar ki, Peyğəmbərin ardıca düşərdi, Peyğəmbərin ağzından hər nə çıxardı, yazardı. Hətta tarixdə yazırlar, bir gün bəzi səhabələr Abdullah ibn Zübeyrə dedilər ki, Peyğəmbər hər nə danışır, yazma, hər nə deyir, qələmə alma. Ardıca düşürsən, Peyğəmbərin ağzından hər nə çıxır, yazırsan. Ona görə yazma ki, Peyğəmbər hərdən əsəbi olur, əsəbləşir, bəzi səhabiyə lənət deyir. Sən onları yazırsan, bu tarixə düşəcək, qalacaq. Bunları qələmə alma. Əbdullah ibn Zübeyr gəlir Peyğəmbərə bunu söylədikdə, Sure-i Nəcm ayə 3-də Allah nə buyurur? وَمَا يَنْتِقُ أَنِ الْحَوَا اِنْ هُوَ اِلَّا وَحِيٌ يُوحَى Peyğəmbər özündən bir söz deməzdi. Hər nə deyərdi, vəhiy olardı deyərdi. Və Həzrətə bunu söylədikdə, Həzrət buyurdu, فَوَاللَّهِ لَا أَقُولُ إِلَّا الْحَقِّ And ola, canım əlində olan Allaha varlığa, mən haqdan, savayı haqdan başqa bir söz demirəm. Hər nəyi deyirəmsə, haqqı deyirəm. Və xanım Zəhra salamullahi əleyhanın haqqında, hətta bir gün xanımın əlindən tutaraq, Həzrət buyurdu ki, Ya əyyuhənnas, fəmən ərəfəha, fəqəd ərəfəha. Hər kəs qızım Zəhranı indiyə qədər tanıyıb, tanıyanlarla işim yox. Amma hər kəs tanımayıbsa bunu bilsin. Fatimətü bəzətüm minni, fəmən əqzəbəha, əqzəbəni. Və qızım Zəhra mənim canımın bir parçasıdır. Hər kəs onu qəzəbləndirsə məni və hər kəs onu razı salsa məni razı salmış deyə Həzrət buyurur. Amma bunların hamısı bir yana və Peyğəmbər minbərdə Allah gedənlərə dübarə gedməyib görənlərə, görməyənlərə nəsib eləsin inşallah. Minbərdə əyləşib ayə oxuduqda Qur'an-ı Kərimdən ayə Nur surəsindən ki, 36-cı ayə ki nazil olmuşdu. Peyğəmbər minbərdən səhabiyə xitab edib bu ayəni oxuyanda ki, Fi buyutin əzinəllah ən turfa və yüzkərə fi həsmü. O evlərdə ki, Allahın nuru yüksələr və Allah özü icazə vermiş ki, orada onun adı çəkilsin, zikr olunsun deyə bunun haqqında danışanda Ağa Rəsulullah bu ayənin izahını söyləyəndə sual elədilər, bu evlərdən məqsəd, Həzrət buyurdu ki, buyutul ənbiya, Peyğəmbərlərin evləri vəhiy evləri adlanır və Peyğəmbərlərin evləri məhz bu ayənin mistağıdır, aid olduğu yerlərdir. Qara'a Rasulullah hadihil ayə təfsiri Suri Nurda Ruhul Məanidə və Əhl-i Sünnətin ən məşhur təfsirlərindən Əd-Dürrul Mənsurda da bu dediyim hədis qeyd olunub. Həzrət bu ayəni oxuyur, Fəqamə ileyhi rəculun, fəqalə eyyü buyutin hadihi ya Rasulallah. Allah ki, ayədə deyir ki, o evlərdə ki, Allah özü icazə verib, bir nəfər kişi qalxır ayağa, cəmatın içindən, deyir, ya Rasulallah, bu ayədəki evlərdən məqsəd hansı evlərdir? Allah hansı evi nəzərdə tutmuş? Ağa Rasulullah buyurur ki, qalə büyutul ənbiya, Peyğəmbərlərin evləri, vəhiy evləri adlanır, ayənin nazil olduğudur. Fəqamə ileyhi Əbu Bəkr ibn Quhafə. Əbu Bəkir ibn Quhafə, birinci xəlifə qalxır ayqa, Fəqalə ya Rasulallah, Əhəzəl beyt minha müşirən ilə beytə Aliyyin və Fatimə. Ta məhcidlə xanım Zəhranın İmam Əlinin evi bitişi idi də, bunu hamı bilir. Gedənlər də görüblər. Qalxır ayağa, müşirən ilə beytə Aliyyin və Fatimə. Xanım Zəhra salamullahi aleyhanan İmam Əlinin evini göstərərək, işarət edərək ki, Ya Rasulallah, Əhəzəl Eyni ibarədə hədisdə ki, Əhəzəl beyt minha
bu ev də o evlərdəndir. O ki deyirsən peyğəmbərlərin evi ha, Əlinin və Zəhranın qaldığı evlər də o dediyin evlərdəndir. Həzrət buyurur, qala nəam min əfadiliha. Bu ev o evlərin ən üstünlərindəndir, ən fəzilətlilərindəndir. Yəni peyğəmbərimiz sağ ikən xanım Zəhra sallallahu əleyhanın və İmam Əlinin yaşadığı evi, vəhy evi və ən üstün vəhy evi olaraq adlandırmış. Və hətta bu ayə nazil olandan sonra gələrdi, dayanardı səhabənin eşidəcəyi səslə qızı Zəhranın və Əlinin evi qarşısında Əhzab surəsinin 33-cü ayəsini oxuyardı ki: "İnnəma yuridullah li yuzhiba ankumur ricə əhləl beyt və yutəhhirakum tətəhira." Peyğəmbər sağ ikən o evin möhtərəm olduğunu, hörmətinin, ehtiramının saxlanılmasının ümmət üçün gərəkli olduğunu sağ ikən dəfələrlə vurğulamışdı və qeyd etmişdi. Və ümmət bunu görə-görə, bilə-bilə əfsuslar olsun ki, Peyğəmbərin sözünü, Peyğəmbərə olan əhdlərini Peyğəmbərin elə vəfatından sonra çox çəkmədən 3 gün içərisində o vəhyi və adlanan evə hücum təşkil etdilər və hörmətsizlik etdilər. Amma İmam Əleyhissalamın ən çətin anları idi. Çünki Peyğəmbərin vəsiyyəti vardı, Əleyhissalam səbirli olacağına, dözümlü, təmkinli olacağına ki, söz vermişdi. Aramızda əgər yaxın dostunu itirən əzizlərim ya yaxın rəfiqəsini itirən möminə analarım, bacılarım varsa, onlar daha gözəl bu deyəcəyim sözü bilər. İnsana həyatında canından əziz olan doğması əlindən getdikdə insan çox qəmgin olur, ruh təlatımda olur. Ta cisimdən söhbət yox ha, ruhun huzuru əldən gedir. Və Peyğəmbərlə İmam Əli əleyhissalam bir-birini dərk edəcək və bir-birini anlayacaq, düşünəcək bir nurdan yaranmış iki vücud idi, iki varlıq idi. Peyğəmbərin şəhadətindən sonra İmam Əli əleyhissalama və qızı Zəhra salamullahi əleyhaya çox çətin idi. Çünki Peyğəmbərimiz can üstə olarkən eşidibsiz, bunları əzizlərim sizə danışıblar. Amma biz bir neçə kəlmə ki, da bu gecə ilə bağlıdır deyə işarət etməliyik. Peyğəmbərimiz o can üstə olanda, halsız halda olanda, qızı Zəhra salamullahi əleyha Həzrətin yatağının kənarında idi. Əgər ata can verə, oğul da qız da atanın yanında olar. Amma qız övladının atıya çox məhəbbəti olduğundan, atıya çox qəlbən bağlı olduğundan, atanın yoxluğu oğuldan çox qıza daha çox təsir eləyər. Bu təcrübədə də və tarixdə də öz həqiqətini, əksini tapıb. فَبَقَتْ تَوِيلًا فَاُوْمَا اِلَيْهَا بِدُّنُوْوِ مِنْ Xanım Zəhra salamullahi əleyhə əyləşib atası Rəsulullahın yanında ağlayır atasının artıq o solğun halına. Həzrət o halda idi ki, artıq ağzı söz tutmurdu, danışa bilmirdi. Və zəhərin şiddətindən bəllidir ki, Həzrəti zəhərləmişdilər. Allah lənət eləsin. Xanım Zəhra salamullahi əleyhə yanında idi. Həzrət o halda danışa bilmir. Amma fə olma iləyhə biddunuv min. İşarə eləyir qızı Zəhraya ki, atasına yaxın gəlsin, daha yaxın olsun. Sümmə əxazə biyədi Fatimə və zəəhə ələ sadrihi təvilə. Görərsən, ata ana dünyasını deyişəndə o şərəf və ləyaqət daşıyıcısı olan atalarım, analarım bu sözləri biliblər və yaşayıblar və dərk edirlər. Görürsən, hansısa övladından nigarandısa, o ölüm anında belə, can üstündə olanda elə diqqəti, fikri, zikri onda olar.
ta Peyğəmbərin qızı Zəhradan başqa bir kimsəsi yox idi və başına gələcəkləri də elmi nübüvvətlə bilirdi deyə Həzrət o halda tarix yazarlar yazır Sümmə axaza biyadi Fatimə və zə'əha ələ sədrihi təvilə qızı Zəhranı yanına çağırır əlini sinəsinə basır bir xeylaq təvilə yəni bir uzun bir vaxt Qızı Zəhranın, görürsən o insan ən çox istədiyi insanın çətin anda əlindən yapışmaqla bir toxdağlıq tapır, rahatlıq tapır, huzur tapır. Və əqəzə biyyədi Ali yinəyizə, Mövlə Müvəhhidin Ağa Əmir Əl-Müminin Əli ibn Əbi Talib də Peyğəmbərin bəstərinin yatağının kənarında idi. Sonra əmsoğlu Əlinin əlini tutaraq, fəərad əl-kəlamə, Sanki nəsə danışmaq istəyir. Fəxanaqat hul abərə. Ağrı o qədər idi ki, həzrət danışa bilmir. Fələm yəqdir ələl kəlam. İstəyir söz desin. Amma həzrət söz deyə bilmir. Fəbəkət Fatimətü Bukao ən şədidə. Xanım Zəhra salamullah əleyhə atasının bu halını görəndə şədidə buka ən şədidə hönkür-hönkür ağlamağa deyərlər. Dözə bilmir, hönkür-hönkür ağlamağa başlayır. Fəbəkət Fatimətü Bukao ən şədidən Ya Rasuləllah, qəd qətətə qəlbi. Ey Allahın Rəsulu, ay mənim atam, sənin bu halın mənim qəlbimi yandırdı. Və əhrəqət kəbidi, ciyərlərimi yandırdı. Libükaike ya seyyidən nəbiyyin, ey Peyğəmbərlərin ağası, mən sənin bu halıva, atasına qızı Zəhra buyurur ki, mən sənin bu halıva dözə bilmirəm. Vartafaat əsvatuhum bilbüka. Həzrətin yanında İmam Həsən, İmam Hüseyn də vardı. Onların da ağlaşma səsləri, analarının səsini eşidəndə başladılar ağlamağa. Görərsən evdə körpə uşaq olanda, ana ağlayanda körpə balalar da qoşular anıya, səbəbi bilməsə onlar da ağlayar. Xanım Zəhranın bu şiddətli ağlamasına İmam Həsən, İmam Hüseyn də səs verdilər. Və sonra və yədu Fatimə fi yədihi fəvəzəəhu fi yədi Aliyin. Bir müddət Əlinin və Zəhranın əlini sinəsində saxlayandan sonra qızı Zəhranın əlini qoydu əmsoğlu Əlinin əlinə. Və qalə ya Əbəl Həsən, İmam Əbəl Həsən İmam Əlinin ləqəbi idi, ey Həsənin atası. Fəqalə ya Əbəl Həsən, hazihi vədiətullah və rəsuli. Muhammedin indək Əmoğlu Əlican qızım Zəhra Allahın və onun Rəsulü Muhammedin sənə olan əmanətidir Ya Əbəl Həsən hazihi vədiətullah və rəsulihi indək Əmoğlu Əlican qızım Zəhra Allah və onun Rəsulunun əmanətidir və ələm ya Əli Əmoğlu Əlican, bunu biləsən, inni razin əmmən rəziyyət ənhübnəti Fatimə. Bunu biləsən, mən razıyam o kəsdən ki, qızım Zəhra onlardan razıdır. Və kəzalikə Rəbbi və mələikətəhu, Allahın və onun mələkləri razıdır o kəsdən ki, qızım onlardan razıdır. Ya Əli, vəylun limən zələməhə, vəylun limən ibtəzzəhə, həqqəhə, və vəylun limən hətəkə xormətəhə, vəylun limən əhrəqə babəhə. Əmoğlu Əlican, vay olsun o kəslərin haqqında ki, məndən sonra qızımı incidələr, ona əziyyət edələr. Vay olsun o kəslərin haqqında ki, qızım Zəhranın, Hörmətin aradan aparalar, ona hörmətsizliyi edələr. Vay olsun o kəslərin haqqındakı limən əhrəqə babəhə. Məndən sonra qızımın evinə qapısına od vuralar. Peyğəmbər elmi nübüvvəti ilə işarət edirdi. Bi əbi əntə və ummi ləqədin qətə əbi mutikə maləm yən qətə əbi muti qeyrik minən nübüvvə. İmam Əli əleyhissalam buyurdu ki, atam anam sənə fəda olsun, ya Rəsulallah, sənin ayrığınla başqa peyğəmbərlərdən fərqli olaraq
səmala, peyğəmbərə qədər səmala əlaqə vardı, amma səndən sonra əlaqə kəsildi. Bunların hamısını söylüyür və peyğəmbər əmr edir səbirli olmağa və təmkinli olmağa və o an idi ki, Ağa Rəsulullah artıq o şəhadət anında qızı Zəhra salamullah əleyha əmsi oğlu Əli yanında Haqqan dərgahına qovuşduqda ucadan bu ayəni oxudu ki İnnallaha və mələikətəhu yusalluna alənnəbi Ya əyyuhəlləzinə amənu sallu aleyhi və sallimu təslima deyərək bu ayəni oxudu və tarix yazarlar yazır Peyğəmbərin şəhadətindən sonra İmam Əli əleyhissalam çox qərib qalmışdı. Çünki elə şəhadət anında o səqifənin lənətullah əleyhim əcməin imamın haqqını damması, Qədir Xumu inkar eləməsi və xanımın atası tərəfindən verildiyi fədəkin sənətlərinin alınması, xanıma küçədə silinin, sillənin vurulması, bunlar hamısı Peyğəmbərin şəhadətindən sonra çox sürətlə davam elədi. Amma Mövla Əlinin tənha halında, o çətin anlarında xanım Zəhra salamullah əleyha çox həmdəmi idi. Tüm Mövla Əli evdən çölə çıxmazdı. Haqqı inkar edilmişdi, haqqı qəsb edilmişdi, evdə olardı. Bugünlərin söhbətləridir, Mövla Əli əyləşir, xanım Zəhra salamullah əleyha görür əmsi oğlu Əli qəmgindir, pəjmürdə solğun haldadır. Buyurur əmoğlu Əlican, niyə qəmlisən, niyə qüssəlisən? Buyurur ki, əm qızı Zəhracan, mən bir yuxu görmüşəm. Bəzən görsən insan yuxu görür, ayılandan sonra yuxunun o təsirindən hələ çıxmır. O səhnələr yadına düşəndə qəmli, fikirli, qüssəli olur. Buyurur ki, Zəhracan, əm qızı Zəhracan, mən bir yuxu görmüşəm. O yuxu məni çox narahat eləyir. Buyurur ki, əm oğlu Əlican, olar o yuxunu mənə danışasan, mən yozmunu, təbirini ərz eləyəm. Buyurur, bəli. Buyurur, əm qızı Zəhracan, mən aləmi röyada gördüm yuxu aləmində. Bir əlimdə yanar şam var, bir əlimdə də Quran var. Bilmirəm, nədən külək əsdi, tufan oldu. Əlimdəki o yanar şam xamuş oldu, söndü. Quran da vərəq-vərəq. Peyğəmbərin şəhadətindən bir neçə gün sonra bu hadisə baş verib. Bunu eşidəndə xanım başladı ağlamağa. Buyurdu ki, əm qızı Zəhracan, niyə ağlayırsan? Buyurdu əm oğlu Əlican, o şam ki var, mənəm. Evində bir şama bənziyərəm. Amma atam Rəsulullah buyurdu ki, qızım, əhli beytimin içərisində mənə ən tez qovuşanı, qonaq olanı sən olacaqsan. O şam ki var, evin işığıyam. Mən gedərəm, evin işığı xanım görərsən, balaların, ailənin işığıdır, çırağıdır. Buyurdu kəm oğlu Əlican, mən gedərəm, evin çırağı sönər, sönər ona işarətdir. Buyurdu əm qızı Zəhracan, bəs o Quran nə idi, vərəq-vərəq oldu, səfələndi. Buyurdu məndən sonra yetim qalan balalarımdır. Gecələr anavay deyərək, kərəsi evin bir küncünə səfələnərlər. Mövla Əli xanımın bu yuxunun təbirini ərz eləyəndən sonra halsız olanda o haqqı ki qəsb olunmuşdu yapışdı İmam Həsənlə İmam Hüseynin əlindən o pərvanə şamın başına dolanan təki dedi əmoğlu Əlican qəm eləmə, qüssə eləmə biz ölməmişik Həsənin Hüseynin var dolandı Əlinin başına o pərvanə şamın başına dolanan təki buyurdu əmoğlu Əlican mən ənsar və mühazirdən sənin haqqını tələb eləyəcəm qalxdı gəldi qapı qapı döydü dedi gəl həqiqi imamdan beyət eləyin. Axı siz Qədir Xumda söz vermişdiniz Peyğəmbərə. Nədən əmim oğlu Əlinin haqqını dandınız?
O an idi ki, məlunlar ta o hədisləri, ərəblərinin rivayəti oxumuram, istəyirəm o zikri müsibət yerini vurğulayam. Bildiyimiz kimi, məhciddə ki, öz aralarında şura təyin elədilər və xəlifə olaraq birinci Əbu Bəkir ibn Quhafəni ki, təyin elədilər. O an idi ki, o güclə, qorxu ilə, təhdidlə beyət alandan sonra ilk öncə Qonfuz lənətullahı əleyhi yolladılar və İmam Əli əleyhissalam beyətdən imtina elədi Peyğəmbərin vəsiyyətinə görə və ikinci dəfə Fatı ilə hədislərdə var o qapıya od vuranlarla, yangı işlərini törədənlərlə, bir dəstə heyətlə Qonfuz və Ömər ibn Xəttab da onlarla lənətullahı əleyhim gəlirlər və çığıraraq Ya Əli, iftəhil bab, ey Əli, qapını aç deyə burada bəziləri xanım Zəhra salamullahi əleyhanın qapıya çıxmasını irad olaraq qeyd edirlər. Amma bunun bir hikməti, bir sirri var. Məsələn, deyirlər, nədən Əli evdə qala-qala qapını açmadı, amma xanımı Zəhranı yolladı. İlk öncə gəlmişdilər, imtina etmişdi. Amma adətən xanım qapıya gələndə kənarlaşarlar deyə həmin Peyğəmbərin balası qızı və əza içərisində olan bir xanım xanımın gəlməsi bu rəmzi mənada bəlkə onlar həya eləyə qapıdan kənarlaşarlar deyə bu rəmzi mənada. Amma xanım qapını arxasına gəldikdə, qapını gec açanda uca səslə səsləndilər. İftəhi ya Fatimə, artıq əlini səsləmə yox, Zəhranı Fatiməni ki, qapını aç deyə. Əgər qapını açmasın, od vuracaq səslənməsini. Xanım qapı arxasına gələndə o an idi ki, səsləndi ki, siz Peyğəmbərin qızı, Peyğəmbərin cigər guşəsini mi əziyyət edirsiniz, qapını qırıb və yandırmaq istəyirsiniz. O anda qapını hədislərdə var, bir darabə kəlməsi var, vurmaq, bir də rəkəzə var güclə geri çəkilib, arxaya çəkilib, qapıya təpik vuraraq xanımın o halı idi ki, qapı ilə divar arasında qalır. Və orada xanım ki, o balası Möhsün ki, bu gecə o körpənin adınadır və qiyamətdə səslənər bir əyyi zəmbin qutilər. Hansı günah üstə o dilsiz balıya zülm olundu, əziyyət olundu. İmam-ı Cəfər Sadiq əleyhissalam buyurur, qiyamətdə ilk gətirilənlərdən biri Xədicə salamullah əleyhanın qucağında o bala olar ki, zülm olunmuş və qucağa alınmış ki, Allah buyurar ki, axı hansı günah üstə bu balanı siz incitdiniz, əziyyət. O an idi ki, orada qaldıqda ilk ağamız Əlidən həya edib, kənizi səslədi, xuzini ya fizdə, fəəskətdü cənini, mənə kömək elə fizdə, balamı itirdim əlimlə, fəəskətdü cənini, balamı əlimlə verdim deyə. Xanım, hətta orada o məlunlar tarix yazır ki, elə ki, qapı arxasında heç fürsət vermədilərkən, içəri daxil olaraq fadara bəbi bətniha, xanımın qarnına, tarixdə yazırlar. O işgəncələr ki, verdilər, Mövla Əli qalxır əyğının altına qoyaraq, hətta Ömər ibn Xəttabın tarixdə yazırlar sifətinə sillə, buyurur, əgər mən əmim oğlu Rəsulullaha söz verməsiydim, mən bilirdim sizə, amma onlar ki, kömək çağırmışdılar Mövla Əlinin başına, İp ataraq ki, məhcidə çəkib cəmatın içərisində beyət alsınlar. Həzrət Peyğəmbərə verdiyi sözə əməl eləyərək sakit qalır. Xanım ki, qəşk eləmişdi. Fizdə deyir, xanım oyananda artıq əliyini aparmışdılar. Oyananda ilk soruşdu əmim oğlu Əli, anı eynə, İbn-i Əmmi Əli, əmim oğlu Əli arda tarix yazarlar yazır, ravilər deyir, o an idi ki, Əlini artıq məscidə yaxınlaşdıranda xanım o halında belə məlun qonfuz lənətullahı Əli xanımı təpiliyə-təpiliyə kənarlaşdırırdı. Amma
Bakın o hanımçı hakkında Allah az önce buyurduk neler buyurmuş peygamber neler. Ta hanımın o anıydı ki merhum ağalarımızdan da ve sağ olanlardan da bu hadisleri, hikayeleri deyiblər. Ama ben istedim o sağ olan merazilerimizden biri Allah hifz eləsin Ayetullah Vəhid-i Xorasaninin bir sözlərində, söhbətlərində ki onun öz dilindən çıxan sözlərdir ki o ki 3 gün keçəndən sonraki qapıyla divar arkasında qalandakı qabırğası batmışdı. Yəqin əgər aramızda o halı yaşayan varsa bilər. Nəfəs almasında mən xatırlayıram Allah ölənlər üzə rəhmət eləsin. Ana nənəm asma xəstəliyindən əziyyət çəkirdi. Bir 20 il bundan qabaq mədrəsədə tələbə olanda yay buraxılışına gedəndə mən nənəmdən soruşdum. Nənə gələndə sənə nə alım? Neçə nəfər tələbə idik qohumlarda, xalam uşaqları, qardaşım gil. Dedi sizdən heç nə istəmirəm. Gələndə yığışın öz arozda, mən nəfəs çəkməkdən kəziyyət çəkirəm, o dərmanı alın mənə elə bil ki, hər şeyi almışsınız. Yəni, yazarlar yazır ki, o qabırğa batanda insan nəfəs almağa çətinlik çəkir. O ustadımızın, ağanın dilindən buyurur ki, o 90 gün ki var idi yerdə qalmışdı, hər nəfəs alanda ölüb dirilərdi. Hətta İmam Həsən əleyhissalamdan nəql eləyirlər, deyir, anamın ki o halı idi, əli bir sinəsində, bir əli də duada. Dua elədi, mən amin dedim, hər nədir amin dedim. Amma deyir, bir yerə gəldi, çatdı, mən anamın duasına amin deyə bilmədim. Dedi, ya Rəbbi, ya Allah, acil vəfatı səriya, Allah, daha yorulmuşam, mənim ölümümü tezləşdir. Deyir, mən anamın bu duasına amin deyə bilmədim ki, necə amin deyib ki, anam ölsün. Görərsən, ananın başına nə müsibət gəlsə, deyər qurban olsun balalarımı. Amma 18 yaşında bir cavan anıya ümmət elə əziyyət eləmişdi. İmam Həsən və İmam Hüseyin Zeynəb-i Gülsüm kimi balaları nəzərə almır. Deyir, Allahümə əcil vəfatı səriyar. Allah, daha yorulmuşam. Allah, mənim ölümümü tezləşdir. Fizdə deyir, xanım o haldaydı. Elə ki, Mövla qapını döyərdi. İstəyərdim, gedəm qapını açam. Mənə icazə verməzdi. Bir əli sinəsində, bir əli də divardan yapışa-yapışa gələrdi, əliyə qapı açardı. Deyərdim ki, xanım, niyə belə eləyirsən? Deyir, mən əmim oğlu əliyinin qulluğunda layiqınca dura bilməmişəm. İstəyirəm, həyatda yaşadığım müddətdə əmim oğluya özüm xidmət eləyəm. Xanımın o halı idi ki, artıq fizliyə dedi, istəyirəm əmim oğlu əli ilə baş-başa qalam. Mövla Əli buyurur ki, əm qızı Zəhracan, mən indiyənə qədər heç kimə yalvarmamışam, amma sənə yalvarıram, məni tək qoyma cinə, məni tək qoyub getmə cinə. Mövla Əli ağlayır, xanım Mövla Əlinin yanağından axan yaşları götürür, qabırqasına, sinəsinə sıxaraq. Buyurur əm qızı Zəhracan, niyə belə eləyirsən? Buyurur, mən atam Rəsulullahdan eşitmişəm, məzlumun gözyaşı bütün dərdlərin dərmanıdır. Əm oğlu Əlican, sən bu dövrün zamanın məzlumusan, sənin haqqı qəsb eləyiblər, imamətü inkar eləyiblər. O seyaləmün ləzilə zələbü əyyəbun qələbin yənqəlibun. Əl götürmər uydam önündən, ya Mövla, bizlərə etməyincə ruzi cəza, şifa. Bir düz ola dilimizdə 10 dəfə, ya Allah, ya Allah, ya Allah, ya Allah. Ya Allahu, ya Allahu, ya Allah, ya Erhamer Rahimin. İlahi Pərverdigara, ağladıq ya inki qəmgin olduq. Bu göz yaşlarını riyasız ixlasla bizdən qəbul elə. İlahi Pərverdigara, məsumların haqqını əda etməyi bizlərə nəsib etkinə. Dünyada əhli beytin ziyarətini, uqbada şifaətini bizlərə nəsib etkinə. İlahi Pərverdigara, bu məclislərin ehtiramına xəta nöqsan günahlarımızı bağışlayaraq bizləri günahsız bəndələrindən qərar verginə. İlahi Pərverdigara, bizləri
Quran və Əhl-i Beytdən bir göz qırpımı belə ayrı salma cinən. İlahi Pərvərdigara, bu məclisi qəbul olunmuş məclislərdən qərar ver cinən. Dini İslama quvvət ver cinən. Dinin düşmənlərini məhvünə abud etkinən, ağamız İmam-ı Zəmanın zuhurunda təcid etkinən, bizim xəta nöqsan günahlarımızı bağışlayaraq o həzrətin sadıq dostlarından və sirdaşlarından qərar verginən. Muhammed-u Ali Muhammedə üç ucalı Muhammedi sələbası çirilən.